Koordinat sistemində çevrələrin vəziyyəti ilə tanış olaq. Aşağıdakı video çarxı nəzərdən keçirək. Aşağıdakı tənliklərdə verilən iki çevrənin qarşılıqlı vəziyyəti necədir? İlk olaraq biz bu çevrələri təsvir edək. Çevrələrdən birinin radiusu 2, mərkəzi 0-0 olan nöqtədir. Digəri isə radius 5, mərkəzi 0-1 olan nöqtədir. Aşağıdakı qrafikdə biz görürük ki, onların kəsişmə nöqtələri yoxdur. Əziz uşaqlar, bu videonu dinlədikdən sonra yadda saxlayaq ki, mərkəzi AB nöqtəsində və radiusu R olan çevrənin tənliyi aşağıdakı kimidir. Mötərizədə x minus a kvadrat, yəni mötərizənin kvadratı, plus mötərizədə y minus b kvadrat bərabər r kvadrat. Burada a və b cütlüyü çevrənin mərkəzidir, r isə çevrənin radiusudur. Deməli, əgər A ilə B 0 olarsa, bu halda çevrənin mərkəzi koordinat başlanğıcına düşəcəkdir. İndi isə gəlin aşağıdakı məsələni nəzərdən keçirək. X kvadrat plus Y kvadrat bərabər 4 tənliyində təsvir olunan çevrə ilə bu tənlikdə verilən çevrənin kəsişmə nöqtələrinin sayını müəyyən etmək üçün aşağıdakı alətdən istifadə edək. Belə ki, burada demək, tənlik belədir. X minus 1 kvadrat plus Y minus 1 kvadrat bərabərdir 25. Aydındır ki, bizə verilən çevrənin, yəni ki, bu çevrə tənliyi ki var, bax, X kvadrat plus Y kvadrat bərabər 4. Burada bu mərkəzi koordinat başlanğıcında olub, radiusu 2-yə bərabər olan çevrənin tənliyidir. Bu çevrə də burada təsvir olunub. Lakin bu tənliyin, bu tənlik isə mərkəzi 1-1 olan, radiusu 25 olan, 5 olan çevrənin tənliyidir. Əgər biz bu tənliyin şəklini çəksək, çevrəsini, uyğun çevrəni təsvir etsək, onda buradan deməli, görərik ki, çevrənin verilmiş çevrə ilə kəsişmə nöqtəsinin vəziyyəti necə olacaq. Bunun üçün, tutaq ki, burada cavablar var. Bu cavablardan fərz eləyək ki, bir kəsişmə nöqtəsi var. Bu halda biz görəcək ki, burada məsələdə, yəni nəzərə alın ki, sizə mərkəzi bir-bir nöqtəsi radius 5 olan çevrə çəkmək lazımdır. Bu çevrədə, bu çəkilən çevrə sarı rəydə həmin tələb olunan çevrədir. Gördüyün kimi verilən çevrə ilə bu çevrənin heç bir kəsişmə nöqtəsi yoxdur. Ona görə də bizim cavabımız 0 olacaq. Və ikinci halda, deməli, burada mərkəzi mənfi 2, 1 olan, radiusu 3 olan çevrə verilmişdir. Və bu çevrənin verilmiş şərtdəki çevrə ilə kəsişmə nöqtəsinin vəziyyətini soruşur. Gəlin fərz eləyək ki, yenə də burada iki kəsişmə nöqtəsi var və yoxlayaq. Bu halda görəcək ki, çevrənin həqiqətən iki kəsişmə nöqtəsi var. Əgər bir nöqtəsini qeyd etsəydi, onda belə bir vəziyyət alınacaqdı, belə bir şəkil təsvir alınacaqdı ki, bu təsvirdə sarı rəydə olan çevrə bizə verilən mərkəzi 3 mənfi 2, radiusu 3 və mərkəzi mənfi 2, 1 olan çevrənin burada təsviridir. Bu görəngi isə verilən, deməli, bizə koordinat, mərkəzi koordinat başlanğıcında olan çevrədir. Göründüyü kimi bu çevrələrin iki kəsişmə nöqtəsi vardır. Və gələ burada belə bir məsələni nəzərdən keçirdək, bizə verilən, tələb olunan və bu verilən tənlikdə göründüyü kimi bizdə ki, bu tənlik verilib,
Bu tənlikdə biz görürük ki, burada demək həmin bu çevrənin mərkəzi 4, 0 radius 2 olan bir çevrədir. Verilən çevrəmiz də budur. Bu çevrənin, bu çevrə ilə kəsişmə nöqtələrinin sayını müəyyən edək. Tutaq ki, 0-dır. Tutaq ki, bu halda göründüyü kimi bizim cavabımız səhv sayılır. Çünki bu sarı rəng həmin bu bizə verilmiş bax bu tənliyin, bu tənliyin təsviridir. Yəni tənliyi o çevrə ilə verilmiş o tənlik ki var, o tənlikdən biz görürük ki, onun mərkəzi 4-0-dır və bunların bir kəsişmə nöqtəsi var. Ona görə də bizim cavab 1 olmalıdır. Cavab 1 olmalıdır. Bu deməli verilən tənlikdə isə mərkəz 1-0 radius 3-dir. Gəlin yoxlayaq bu verilən çevrə ilə kəsişmə nöqtəsini. Tutaq ki, məsələn 1-dir. Bu halda cavab doğrudur. Əgər 2 olsaydı, bu halda belə bir şəkil alınardı, vəziyyət alınardı. Yəni bizim ikinci dəfə göstərdiyimiz nöqtə ki var, kəsişmə nöqtəsi, bu göstərir ki, bu şəkildə, yəni ki, bir kəsişmə nöqtəsi var. Bu qayda ilə biz aşağıdakı məsələlərdə nəzərdən keçirdə bilərik. Bu tapşırıqları həll etmək sizin nöqtənizə buraxılır. İndi keçək belə bir məsələyə, belə bir deməli söhbətə. Söhbətimiz ondan ibarətdir ki, məsafə düsturunun tətbiqi. Mövzumuz belədir. Məsafə düsturunun tətbiqi. Gəlin video çarxı nəzərdən keçirək. Video çarxı nəzərdən keçirək. Aşağıdakı tənliklərin köməyi ilə çevrələrə baxın və bu iki çevrənin qarşılıqlı vəziyyətini müəyyən edin. Bu çevrələrin iki kəsişmə nöqtəsi vardır. Bununla belə biz eyni nəticəni məsafə düsturunun köməyi ilə çevrələrin mərkəzləri arasındakı məsafəni hesablamaqla da əldə edə bilərik. Çevrələrdən birinin mərkəzində koordinatları 0-0 olan nöqtə, digərinin mərkəzində isə koordinatları 2-1 olan nöqtə yerləşirsə, iki mərkəzin arasındakı D məsafəsi 5-in kvadrat kökünə bərabərdir. Daha kiçik çevrənin radiusu 2-yə bərabərdir. Daha böyük çevrənin radiusu 4-ə bərabərdir. Əgər aşağıdakı bərabərsizliklər doğrudursa, çevrələr iki fərqli nöqtədə kəsişir. Və burada biz belə bir nəticə gəlirik ki, nəzərə alın ki, biz iki çevrənin iki fərqli nöqtədə kəsişdiyini sübut etdik. Demək, biz nəticə olaraq alırıq və bu düsturu yadda saxlayaq ki, məsafə düsturu aşağıdır kimidir. D bərabər kök altında x1 minus x2-nin kvadratı plus y1 minus y2-nin kvadratı. Burada x1, y1 və x2, y2 cütləri iki nöqtənin koordinatlarıdır. Deməli, biz bu düsturdan istifadə etməklə istənilən iki çevrənin mərkəzləri arasındakı məsafəni tapa bilərik. Və tutaq ki, belə bir məsələ verilib, verilən çevrələrin radiuslarını və onların mərkəzlərinin arasındakı məsafəni tapın. Məsafə D ilə radiuslar arasındakı əlaqənin təsvir edildiyi cəbri qaydanı seçin. Nəhayət, verilən çevrələrin kəsişmə nöqtələri sayını müəyyən edin. Tutaq ki, belə bir məsələdir. Demək, x-1 kvadrat plus y-2 kvadrat bərabər 64. Əvvələn, bunun radiusu 64, 8-in kvadratı olduğundan bu radiusu 8 eləyəcək. Bunun deməli radiusu bu da 8 eləyəcək. Məsafə isə məsafəni tapmaq üçün aydındır ki, biz deməli buradan bunun mərkəzinin koordinatları birincidə 1, 2-dir, ikincidə mənfi 2, 1-dir.
Biz eğer mesafe tutturun tətbiq etsək, yani şimdi burada demek menfi 2 minus 1 böyle demek menfi 2'den biri çıxdıqda menfi 1'in kvadratı 1 1 demek üstə gəl. Burada da birden menfi 2'ni çıxanda menfi 1'in kvadratı 1. Bu da